Hər kəsə salam kanalıma və yeni bir videoma xoş gəlmisiniz hər biriniz. Yeni günə başlamışıq. İnşallah bu günümüz də xeyirli, uğurlu olar. Səhər-səhərdə istədim ki vloguma başladım, yeni vlog çəkim. İlk öncə səmənlərimdən başladım çəkiş eləməyə. Baxın görün ki qışq böyüyübdür. Birinin üzərini bəzədim. Bu bunları keçəndən qalmadı. Bunlar bəzəklər. Bu il bəzək almamışam üzərinə dedim ki, dan baxam, üzəri üçün qəşəng bəzəyib alıb, qəşəng bəzəyəcəm. Çox kiçik tez böyükdürlər. Mən dedim ki, çatdırmayacaqdır, böyüməyəcəkdir. Onu da çatdırdı, qəşəng böyüdü. E, sabah ilaxır çərşənbəsidir. Mən istirdim ki, ən azından ilaxır çərşənbəyə qədər biraz böyüsən. O da ki, gəldi, məşallah olsun. Məşallah olsun, böyüdü çatdırdı özüdə çərşənbəyəki. Elə tezəkisədi, bəlkə də indi saralmışdı, solmuşdu. Elə bil gecə ekmək yaxşıdır ki, vaxtına kimi gəlib çəsə. E, düzdür, biraz böyükdür, eləsi var böyükdür, eləsi var kiçikdir. Bunların da hamısını qayçı ilə kəsib eyni qaydada düzaldacam. Burda da özümə şiva buralmışam. Bu də temp onu da sizlərləm bölüşüm. Çünki yəqin ki, mənim kimi də Shiba bura alıb bəyənməyenlər çox olar. İnan ki, bəkidə nə qədə Shiba bura almışam. Neynirəm, xoşum gəlmir. Ə, Azərbaycana gedəndə mamamgildə gördüm, gənlimi almışdım. Bundan çox-çox xoşum gəldi də. Həqiqətən çox xoşum gəldi. Həm rahat idi, həm pulu qəşəng silirdi dedim ki gedəndə mən dalacam bir aldım. İndi bunu sizlərlə birlikdə açıb sizlərə də göstərəcəm. ONU deyim ki hər qiymətə olanı var idi, hər qiymətə. Mən bunu 1800 pul aldım rus pulu ilə. Çox dəşəngli, çox xoşuma gəldi. Ordu da yoxladı. Yoxladım götürdüm qoşuma gəldi. 2 dənə belə pulsləni var. Bu, bu da ki bu da. Bunlar ayrı bir dörd. Bunların hərsinə qurmaq lazımdır. Belə. Hamsını bağladım, düzdüm, qoşdum. Çox rahatdır. Burda yeri var. Bunu açırsan bucur. Burdan bu yan hissəsindən su da e, su hissəsidir. Burda su olur, yuyur, su olur. Bu bu hissədə də belə suyunu sıxır təmiz Çünki mənə bu rahatdır. Mən üst otaqları siləndə həqiqətən o biri şıva ilə çox əziyyət çəkirdim. Silmək çox narahat idi. Tək ondan sıla bilmirdim da belə deyim, polları. Amma bu rahatdır. Vedrəlidir. Gəşəng suyu dolduru içərinə, apar otaqları rahatca təmiz sil. Gəl, olsun tək təmiz, həm də rahatlıqdır. Burdan da suyunu boşaltmaq yeri var. İstəsəniz burdan açıp boşaltmaq olar. İstəsəz burdan da boşatmaq olar. Dədim ki, bunun da bahalıları var idi. 3000-ə qədər var idi. 3000 rubla qədər var idi. Mən bunu 1800 rublu aldım. Belə dedim bunu sizlərlə də bölüşüm. Çünki e, xanımlarımız hamısı şıvabra alırlar, yaxşı olmur. Mən özüm bəki də nə qədə şıvabra almışam, amma heç birini bəyənməmişəm. İnşallah ki, bu yaxşı çıxar. Bunu bəyənərəm. Çünki dedim kimi bundan mamam qırdı var, gəlnimiz də var. Onlar çox qəşəngdir də. Onlar siləmdə gördüm, həqiqətən çox rahat idi, rahatçılıq idi. Nəsə belə. İndi durum, keçim, işimə paxlava bişirəcəm bu günlərimdə. Paxlavamı da bişirib qutaram. Sabahda çarşənbədir. E, axırıncı çarşənbə, çarşənbəyə hazırlaşarım inşallah. Keçdim paxlavamı hazırlamağa. Bir azca un götürmüşəm. Biraz Duruş tökdüm bura. İndi xamanı əlavə etdim. 200 qram xama əlavə edirəm. 150 qram yağ əlavə edirəm. Biraz da vanilin əlavə edirəm. biz çimdikdə duz əlavə edirəm. 2 ədəd də yumurta. İndi süddən az az əlavə edib xəmiri yoğururam. Şəkər tozunu unutmuşam. Bir çay qaşığı da şəkər tozunu südün içərisinə əlavə etdim sonsuz ilmanqıdır. Onu çəhsir əlavə etdim indi. Tökəcəm buran. Xəmirim artıq hazırdır. Hardasa 4-5 stəkanda belə un getdi. Artıq hazırdır. Yumşaq xəmir alınır. Nə çox yumşaq alınır, nə də çox bərk alınır. 4 stəkan unun reseptini elədim. 4 stəkandan bir azca artıq oldu. Xır yumurtanın böyüklüyünə, kiçikliyinə ona görə unu çox Leyya azap qıra bilər. İndi bir yarım saat saxanıb dinləsin. Sonra keçim, açım, bişirəm paxlavamı. Xəmir mayalananca mən də şərbətini hazırlayım ki, şərbət tam soyusun. Məndə tufaqımın padnəsi böyük olduğu üçün 2 stəkan şəkər tozu götürüb 2 stəkan yarım da su götürəcəm. 1 stəkan şəkər tozunu tökdüm. Bu da ikinci stəkan. 1 stəkan su. İki istekan yarım. Bu istekan tam da dolu değil. İki istekan yarım da su öktüm. Şərbətim artıq hazırdır. Qaynara düşdüsə, demək hazırdır. İndi söndürəcəm. Tam soyusun. Çünki paxlavanın üzərinə soyuq halda töküllər şərbətə. Söndürdüm. Bu burada soyusun. Mən keçəndə paxlavanın üzərinə badam almışam. Badamın qabığını soyum, onu təmizləyib hazırladım qabamı da təmizlədim, hazır olsun. Biraz qaynar su ilə çərsnə tökəcəm, az az töküb təmizləyəcəm ki birdən hansını bir dəfə mə təmizləyə bilmərəm. Odamı da təmizlədim. Bu da artıq hazırdır. İndi isə xəmiri kündələrə tuturam. 12 dənə kündə yeyəcəm. 12 ədəd kündə elədim. İndi bunları da yaxşıca kündələyib Sonra başdə yuxulara çizam ən biri birini bir dənəsini böyük gündə tutdum çünki alt hissəsini biraz qalın edəcəm Çox yox, bir az yağ töktüm. Çünki bu dəfə istəyirəm ki qatları çox yağlamayım. Pişənə yaxın üzərinə tökəm yağ. Ona görə çox yağ əlavə etməyəcəm. Qat-qat yığanda yoxaları bir az da yandıracam. Necə keçirəm ikinci yoxanı açmağa. Amma ki çəkəcəm. Kameranı burada söndürəcəm. Çünki mən bu yoxuların hamısını tək-tək çəksəm çox uzun olacaqdı. Ona görə çəkmirəm. шинжүүр хандаачдым боо гайддад Bu da ikinci yoxandu hazır etdim. İndi keçirəm kameranı səndirəm. Sizsiz qəşəng hamısını açan, eyni qaydada qatlara dediyim kimi yağı çox-çox az əlavə edirəm. Heç bir xörək qaşığından da az əlavə edirəm. Yağı əlavə edib, içliyi əlavə edib, qat-qat, qat-qat yığacam hamısını. Bu mənim sonuncu yoxandı ən üst hissəsini biraz qalın açdım. Sonuncu yuxadı. İndi bunu daha yaxşıca düzəldəcəm. İndi kəsdik ən əsasına. 30 sm-dan xətkəşi qoyub keseceğim. Hadi ölçüyle keseceğim. kəsdim. Mən balaca-balaca xoşlayıram. Çalışdığım qədər balaca kəsdim. İndi gətirəm üzərinə yumurtanın sarısını da çəkim. Göndərim tez bişsin. Artur üzəri də hazırdır. İndi əvvəlcədən isitdiyim sobada 180 dərəcədə altı rejimdə göndərəcəm bişsin. Bir az hardasa bir 5 dəqiqə, 10 dəqiqə sobada saxladım. Bu üzəri təmiz bərk idi da. İndi təkrar bir də rahat təmiz kəsirəm. Çünki bayaq kəsə bilmirdim, çox rahat. Nə biraz sobada üzəri bərkir, rahat kəsiram. Ona yaxın, mən bunun üzərinə yağ tökəcəm. Ona görə yaxşı kəsdim ki, yağ hər tərəfli içərisinə keçsin. İndi qoyum bişsin də artıq. İndi şərbətini tökürəm. Amma ki bir şeyi çəkməyi unutmuşam. E, mən bunun üzərinə yağ da əlavə etdim. Bir stəkan yağ əlavə etdim. Amma onu çəkməmişəm. Niyə çəkməmişəm, unutmuşam, bilmirəm. Çünki mən qatların yağlamadım. Bəzisini var, heç yağ vurmadım. Ona görə üzərinə bir stəkan yağ əlavə etdim mən bir az bişənə yaxın üzərinə bir stəkan yağını tökdüm. İndi də qızardı, götürdüm isti-isti şərbətini əlavə edib artıq sobiya qoymayacam. Gözləyəcəm ki, burada şərbəti tamamilə canına çəksin, tam soyusun. Tam soyuduqdan sonra paxlavaları çıxardacam qabdan. Belə bu mənim paxlavalarım. Üzərinə də örtəcəm dəsmalımla ki təmiz öz istisinə qəşəng olsun. İnşallah paxlavama təmiz şərbətini canına çəkdikdən sonra kəsib qabdan götürəndə sizlərlə də bölüşəcəm. Paxlavam biraz soyunacaq. Mən də töyöğa bişirirəm 6 litr kətfüd almışdım qatıq çalmışam digin töyöğəsini bişirəm səhrəşim asan olsun da mən töyöğanın nəyi var çarsına vururam göy göyərtisini də düyüsünü də daha sonra qoyuram bişməyə Təyvan hər bir şeyi hazırladım, qoydum indi qazın üzərinə. Burda bulayıb bişirirəm. Düyüsünü də əlavə etmişəm. Düyüm də artıq bişibdi. İçərisinə də axşamdan noxud pislaq qoymuşdum, onu qaynatdım, noxudunu da əlavə etdim. Getdim pəncərənin yanına qoymuşam ki, pəncərəni də açdım datımq pirəstə sosu. Çünki bizdə də doğana soyuq sevirlər. Bu da belə. Bu da burada hazır. Bu da paxlavalarımız son halı. Görün necə gözəl görünür. İnan ki unutmuşam paxlavaları çəkməyə. Biraz yığdım bura. Biraz da yığmışam bura. Burada da biraz ərzaqlardan artıq qalmışdı vondo götdüm piroqladım üzərinə kakos tökmüşəm də kakos birəs üzərində çox artıq qızardı belə bu da mənim paxlavalarım